Şim biram Kılıçdaroğlu Azərbaycanla nifrəti var? Yox, onda o sevgi var. Amma onun sevgisi çox primitiv və çox qabadır sevgidir. Hı. Siyasi baxımdan CHP binəyə qədindən Avropa Şurasında, Avropa Parlament Assambleyasında, bütün beynəlxalq arenalarda Qərb in diktəsi ilə Azərbaycanın əleyhinə səs verib. Cənab Kılıçdaroğlu'nun ən sevin mövzuları Troya atları, belə eləyək, Perqamatlar, insan hüquqları, azad media və s. və s.dir. Fati Portaqalı qoyuram kənara. Allah ona qəni qəni rəhmət eləsin. Mən tanıdığım Fatiye Portaqal vardı, ağıllı, istedadlı, peşəkar, vətənnəvi, ulusunu sevən bir adam. İndisə Türkiyədə 2 böyük holdingin aldığı pullar hesabına danışan Fatiye Portaqal. Ona görə onun danışdığı mənim üçün artıq önəmli deyil. Mən əvvəl önəmli idi, indi yox. Sadov Fatih var. Saatdakı Fatih. Hə, hə, var idi. Nə zamansa Allah ona qəni qən rəhmət eləsin. E, eyni zamanda Oktay Əkşiyə rəhmət eləsin. Eyni zamanda Ordun darı yoluna gedib onun anamızına xəyanət edənlərə rəhmət eləsin. Çünki çörək elə şeydi, çox adamısındırdı. Rəhmətli Elçi bəyin bir sözü var. Tankın qarşısında geri çəkilməyənlər çörək olarsındır. Bax, onları çörək sındırır. Mən sadə bu çörək sındırmış adam çox zavallı bir bəbəxtadan. Mən bilsəm ki, həqiqətən bular sözlər deyirlər. Məsələn mən Azərbaycan siyasətində çox simpatıya bəslədiyim siyasətçilər var. Onlardan biri də Hacı Əbdül. Hacı Əbdül həmişə deyib Ayaz Niyazi çıxdan başqa yoxdur. Allah Ayaz Mütəllibov da rəhmət eləsin. Adamın bir sifəti var, bir siması var. Və ona görə də mənim Hacı Əbdülə sayğım böyükdür. Məsələn Tofiq Yaqublu siyasətçi kimi Çox zəyifdi, hədsiz zəyifdi mənim də eşidir. Amma insan kimi hörmətim var. Qarabağda döyüşüb, vətən uğrunda xidmətləri var və s. Bunu qoyuram kənara. Məsələ burasındadı ki, indiki Türkiyədə bu Kılıçdaroğlu buna vağdarıl yani biz arasaq ucu gedir Parisə çıxır. Niyə? Fransa siyasətini bələd olmayan adamlar Kılıçdaroğlu-nu əlində göstərdi. O xəritə yadınızdadır da? O xarita indi hazırlanmayıb. O xarita hazırladı 1963-cü ilin martın 4-ündə. Eee, Mond Africana adlı bir bölmə vardı, Afrikant bölməsi Fransız xarici işlər nazirində. O bax Valeri Discar dəstəndən sonra gəlmişdi. Sonra Willy Brandt, Almaniyanın mərhum kansleri bu məsələni açmışdı bu layihənin. Türk yolu dediyi layihənin əsl adı Rue du Mont, yəni dünya yolu. Bunu Fransa hazırlayıb bu layihəni. Fransa'nın məqsədi İranı Avropa İttifaqı ilə e, kommunikativ əlaqələrə, situativ müttəfiq olmasa da, ticarət əlaqələrinə sövq etməkdir. Parisin layihəsidir bu. İndi mən hər şey açıq demək istəmirəm çünki e, amma e, cənab Kılıçlar orada xahiş elədim. Gələn dəfə xəritə göstərəndə heç olmasa bir 20 yaşlı olan bir xəritə göstərsən. Yəni 60 illik xəritəni çıxarıb yeni layihə kimi göstərməsin. Çünki həmin layihədə Əfqanistandan keçən yol şimalda Məzarə Şərifdən keçir ki, o vaxtları Ə, Əfqanistanda yaşayan özbəklərin lideri cənab Rəşid Dustum bu xəritəni elə həmin bu xəritəni əlində tutaraq demişdi ki, biz Fransanın uşağı olmamışıq, olmayacaq da. Cənab Qılıcıdar oğlu danışdıran Azərbaycanın qarşı Bu cür çıxışlar etdirməyin səbəbini bilmək istəyirsəmsə deyim, litium. Litium. Əfğanistan indi viran qalmış, ağlar qalmış bir məmləkətdir. Niyə ağlar qalıb? Çünki Əfğanistanın şimal-şimal qərbində və şimal-şərqində 12 böyük neft qaz yatağı var. 12 böyük neft qaz yatağı istismar edilərsə, nəyin ki Afğanistan, yaxın ölkələr yaxın 60 il ərzində enerji daşıyıcılar baxımından problem görməyəcəklər. Bu bir. Afğanistan savaş 1979-cu ildə məhz həmən neft yataqlarını və ə, ə, Avropadan Hindistana, Pakistan arasını keçəcəyi neft kəmərinə görə açılmış. Taliban buna görə yaradıldı. Neft kəmərinin reallaşmasına imkan verməmək üçün. Məqsəd buydu. Və Əfqanistanda indi həmən kəmərin e, marşrutun keçdiyi indi yox. 62-ci ildə dedim ki, Fransa hazırlığı de Mont layihəsini hazırlandığı, layihənin məqsədi Əfqanistanın litium yataqlarını nəzarət almaqdır. Bax sizin mobil telefonunuz, kompüteriniz bütün dünyadakı texniki vasitələrin istisnasız litiumdan istifadə olunur. Bax. Əfqanistan dünyanın litium üzrə Səudiyyə Ərəbistanıdır. Səudiyyə neftdə nadirsə, Əfqanıstan da litiumdadır. Məhəllə digər nadir elementləri və metalları demirəm. Fransa Türkiyə vasitəsilə İranı oradan Pakistan Əfqanıstanı, oradan Pakistana çıxmaq istəyir. Məs bu baxımdan Türkiyədə seçkilərdən əvvəl İranın Belucistan vilayətində beluclar silahlandırıldı, İranın üzərinə düşüldü. Məs bu səbəbdən ə, Figaro, ə, Parisien ekip Fransa'nın bütün medyası bir manalı olarak Kılıçdaroğlu'nu desteklemeye başladı.